Salam Retro Əmlak Agentliyi izləyiciləri. Sizə Masazırda Qurtuluş 93 yaşayış kompleksinə çox yaxın bir məsafədə 3 otaqlı həyət evini təqdim edirəm. Həyətə rahatlıqla bir maşın girir. Dəstgah qurub çay içməyə də şərait var. Kompleksi çox yaxın bir ərazidə yerləşir. Məktəb, bağça, gördüyünüz kamera sistemini, istilik sistemi, kombini, bütün infrastruktura yaxın bir ərazidə yerləşir. Evin çıxarışı var. Pəncərələr hamısı dəmir barmaqlıqlarla bağlanıb. Bura evin girişidir. Cütdaşla tikilib. Şəxsi tikilib. Bura qonaq otağıdır. Çox səliqəli, möhkəm bir evdir. Evdə gördüyünüz bütün əşyalar qalacaq. Bura mətbəxidir. Burada yataq otağı. Ev ümumi iki otaqdan ibarətdir. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bir daha qeyd edim, evin çıxarışı var.